2011-də Vüqar mənim övladım kron xəstəliyindən əziyyət çəkirdi. Malicə götürdü, heç bir köməyi dəymədi malicənin. Sonu əməliyyata yönləndirdi. 2016-da əməliyyat olundu, yoğun bağırsağı çıxarıldı. 2017 avqust ayından həmin xəstəlik bunun qida borusunda yarandı. Qida borusunda daralması var və kron xəstəliyindən əziyyət çəkir. Bu da əməliyyat lazımdır, heç bir imkanımız yoxdur. İkinci qrup əlildi uşaq, maddi cəhətcə gücümüz çatmır əməliyyat eləməyə. 10 min pul istəyirlər, gücümüz yetmədi, indi 5 min istəyirlər, ona da imkanımız çatmır. Hər yerə də müraciət eləmişik, heç bir yerdən köməklik dəyməyib. İmkanlı şəxslərdə uşağıma köməklik göstərmələri istəyirəm ki, bu əməliyyatdan qutarsın, əməliyyatını elətdirək, bu əziyyətdən qutarsın uşaq. Suraxanı rayonu, Yeni Suraxanı qəsəbəsi, Vahid Xəlilov 8A, telefon nömrəsi 458-87-38.